İzleyiciler, bu Bərdənin mərkəzidir. Gördüyümüz kimi düşmən ard-arda Bərdəyə bir neçə raket zərbəsi endirdi və nəticədə onlarla şəxs həyatını itiribdi. Burada tam olaraq mən sizə dəqiq deyə bilmirəm, çünki burada bir insanlıq dramı yaşanır hal-hazırda. Maşınların içində yanaraq kül olan vətəndaşlarımız var burada. Siz bunu baxın, burada ata ilə qız gördüyümüz kimi həlak olubdur, ata ilə qızı bu hissədə. Baxın, demək olar ki, burada bir qətliyan var. O kimdir ben oradaki? Bir qızla bir oğlandır. Burada iki nəfər daha yenə həlak olubdur vətəndaşımız. Maşınların içində yananlar. Bu gün Ermənistanın Bərdə şəhərində mülki vətəndaşlara raket hücumundan sonra ölənlərin sayı 21-ə çatıb, yaralıların sayı isə 60-ə çatıb. Bu, dünəndən bəri Ermənistanın Bərdə şəhərində törətdiyi ikinci terror aktıdır. Görürsünüz də burada. Bu avtobuzda, neçə adam. Bir qırıcı samolyot. Bu ancaq bunların, baxın, bunların bir nəfər yenə vətəndaşımız o maşın içində yanaraq kül olubdur. Mən sadəcə burada bir qətliyandır. O tərəfdə iki nəfər ana və bala evinin qapısına çıxıb şorda vurulubdur. Onlarca maşın yanaraq kül olub. Ərazilərdə, bütün ərazilərdə demək olar ki, təsərrüfat deyil. Balam da desin, təsərrüfat. Səni yığıram, bəxtin, ha? Zariyyat qanunu faydalı.